Əlimi bıçaqka sevdi, dəstə bıçaqka sevdi, əlimi fonoqramı qoşub oradan arxasında göstərir, cəhə bu müğənnidir. O günah ondadır, günah onu toya çağırandadır. Evlə let bağlayır, arvad alır, arxası yekə müğənnini çağırır toyuna ki, gəl arvadımın qabağında oxu. Müğənnini çağıranda da bir bax kimi çağırırsan, bir özüvə hörmət elə, bir ailəvə hörmət elə, bir aldığıva hörmət elə. Bu boyda arxası olan müğənnini çağırıb ki, gəl oxu, mikrofonu tutur, oxu. Elə bir ki, çay evinə şeyə çağırır, kefə çağırır. Bir müğənni çağıranda da bir bax da kimi çağırırsa, üzündən çox arxası görsənir. Vallahi şəxsən məyrələrini quranan da tualetə gedəndə çağırmaram. Özüm elə bu fonoqramdan ondan qəşəng oxuyaram. Bu boyda arxası ilə girir içəri, gör bu müğənni. Elə müğənni olur. Əvvəl müğənnilər sənəti ilə tanınırdı. Bəzilərinə, indi üzdən İraqlara deyirəm, bəzilərinə yox. İndi şeylə tanınır, dalları ilə tanınırlar. Hansı alo, arxası yekə müğənnindir, hə, baba toxuyur, ha, qəşək də burcudur. Elə müğənni olur, videosu arxadan başlayır. Mən şəxsən, gəlsin üzlərimə, onları müğənni saymıram. Mən onları elə bilə klon sayıram ki, toylara çağırıb oynadıb çalırlar yola. Elə müğənni olur.